sen, sen hiç küçeden gidiyor ses. Yok daha yok daha şu daha. Sen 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 az içkin. Bəs altı çıxır evə. O mən üçün. Sən üçün. Bax sən gör. Çəkirsən. Mən də oxuyuram. Aza, onda oxuyursan. Mən oxuyuram. İndi də. Onu şəkili də göstər, onu mənə deyir. Ha bu spesyal zemun göğde aktarlık yerde dalmış.